Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bu yaz özün bir təbiət yarat ekoloji aksiyasına Şəmkir rayon ictimaiyyəti də qoşulub. Şəmkir Regional Meşə Təsərrüfatı Mərkəzinin təşkilatçılığı ilə Sarıtəpə bələdiyyəsinə məxsus 4 hektar sahədə 2500 ədəd müxtəlif meyvə və meşə cinsli ağac əkilib. Ərazi alaqotlarından təmizlənib və əvvəl əkilən ağaclara aqrotexniki qulluq göstərilib. Şəmkir Regional Meşə Təsərrüfatı Mərkəzi tərəfindən yaz mövsümündə ümumilikdə 100 min ədəd ağacın əkini planlaşdırılır. Prosesdə əsasən yerli tinklərdən istifadə olunur. Bu məqsədlə mərkəzdə 1 milyon 500 min ədəd tink yetişdirilib. Aksiyalar parklarda, meşə massivlərində və yol kənarlarında davam etdiriləcək. Bundan başqa, əkilən ağacların malqaradan qorunması üçün mühafizə zolaqları yaradılır, meşə massivlərində keçidlər qoyulur. Əvvəlki illərlə müqayisədə qanunsuz ağac kəsmə halları da minimum həddə inib. Şəmkir Regional Meşə Təsərrüfatı Mərkəzi Qədəbəy, Daşkəsən və Samux rayonlarına da xidmət göstərir. Məlumat üçün də onu bildirim ki, mərkəzin özünün Ekoloji və Təbii Sərvətlər Nazirliyi tərəfindən illik 2019-cu il ərzində əkiləcək 150 hektarda yeni meşə salınmaları nəzərdə tutulmuşdur. Bundan da 50 hektarı artıq yaz mövsümündə əkilməsi nəzərdə tutulur. Artıq o işlərə başlanılmışdır. 25 hektarında əkin işləri başa çatdırılmışdır.